Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Evlənməyə hazırlaşan müğənni Talib Tali ilk dəfə şəxsi həyatından danışıb. Son xəbər az xəbər verir ki, Talib Tali Telegraf.com-a açıqlamasında ilk dəfə nişanlısı haqqında məlumat verib. Toy mərasimi mayın 25-də məkanların birində baş tutacaq. Məclisə çox az sənət adamları dəvət edilib. Əsas qohumlarımız iştirak edəcəklər. Nişanlım Bahar xanım uzaq qohumdur. Bu haqda çox danışmaq və gündəmə gəlmək istəmirəm. Hər şey yaxşıdır. Xoşbəxtəm, ifaçı onu da deyib ki, şəxsi həyatını mediyadan uzaq tutur. Əslində, mən çoxdan nişanlıyam, bunu sirr saxlayırdı. Amma konsertə Bahar xanımla birlikdə gedəndə media tərəfindən şəkillərimiz yayıldı. Onu da deyim ki, şəxsi həyatımı gizli saxlamıram. Evlənirəm və nişanlımı da gördünüz.